Bugünler Ağzabədi rayonunda Zəfər Bayramı əlaqədar tədbir keçirilir. Orta məktəbin şagirdləri əllərində gül, Şəhidlər Xiyabanında iştirak edirlər. Şəhidlərimizi ziyaret edib, sonra şehir dəyəcəklər inşallah indi burada. Şəhid ailələri artıq yığışırlar. Birazdan tədbir başlayacaq. Səfərbəli və Həqi xidmətə çağırış üzrə Dövlət xidmətinin Ağcabədi rayon şöbəsinin rəisi Polkovnik Ramil İsmailov və rəhbərliyi altında olan kollektivin təşkilatçılığı ilə tədbir həyata keçirilir. Hər bir zaman olduğu kimi bütün şəhid tədbirlərində öz xidmətindədir Səyyaf qardaşımız da səs rejissorumuzdur, Ayda aparaturun qurur burada. Sabahın seyir olsun şəhid ailələri. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Şəhidimizin bizə əmanət qoyub getdiyi balası. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Baxça uşaqları da gəlir. Baxça uşaqları da bunlar. Neçə nömrəli baxçanın? İki sayılı. Əleyküm salam. Nə qədər? Hə. Laf yaxşı, laf yaxşı. Qəşəng. Yəni, inşallah. Azərbaycanın üçün əli bayrağının baxça uşaqları.